Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Biden orduya Rusiya, Çin və Şimali Koreya ilə mümkün koordinəli nüvə münaqişələrinə hazırlaşmağı tapşırıb. Belə bir iddia ilə New York Times qəzeti çıxış edib. Qəzet mart ayında təsdiqlənmiş məxfi sənədin məzmununda ABŞ prezidenti Joe Bidenin yenidən Çin təhlükəsinə diqqət yetirən gizli nüvə strategiyasını təsdiqlədiyini iddia edib. Xəbərdə Bidenin mart ayında ABŞ-nin çəkindirmə strategiyasını ilk dəfə olaraq Çinin nüvə texnologiyalarının və silahlarının sürətlə genişlənməsinə diqqət yetirmək üçün yenidən təşkil etdiyi bildirilir. Xəbərdə həmçinin ABŞ prezidentin orduya mümkün vəziyyətdə Rusiya, Çin və Şimali Koreya ilə koordinasiyalı nüvə münaqişələrinə hazırlaşmağı tapşırdığı iddia edilir.